Allah'ın salamı olsun siz möhtərəm məscid əhlinə və bizi dinləyən, izləyən hər kəsə. Bildiyimiz kimi bugün cümə günüdür, cümə seyyidül əyyamdır, günlərin ağasıdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən nurani, ən ruzili gün məhz bugündür. Və bu günlər ayə və hədislərə istinad etdikdə yer üzəri haqsızlıq, ədalətsizlik, zülümlə əhatə olunduğu və idarə olunduğu bir dövrdə zamanda sonuncu xilaskarımız zəmanə imamının gəlişi ilə, zühuri ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmünsə aradan gedib sülh və əmniyyətə çevriləsi bir gündür. Məhz cümə günündə baş verəcək, baş tutacaq məsələdir. Allahdan diləyək, zəmanı imamımızın zuhurunda təcil eləsin və bizləri o həzrətin layiqli xidmətçilərindən qərar versin inşallah. Mən sözümə keçməzdən öncə bildiyimiz kimi bu günlər Xanım Zəhra sallallahu əleyhanın qəmli, qüssəli, kədərli günləridir. İki rivayət ki vardı. Biri də Cəmadül Axərin üçündə xanımın şəhadəti qeyd olunur və bizim milad təqvimi ilə bu ayın 29-una təsadüf edir ikinci tarixə əsaslandıqda. Bu 9-u ilə 29 arası ki 20 gün fərq fasilə var. Bu 20 günü Əyyam-ı Fatimiyyə, Əyyam ərəb dilində yom sözünün kəlməsinin cəmidir. Yom gündür, Əyyam isə günlərdir, yəni xanım Zəhranın günləri. Yəni çünki hədislərdə var, atası Rəsulullahdan sonra ya 75 gün, ya da 95 gün ömr eləmiş. 75 ilə 95-in arası da 20 gündür, məhz həmin günləri yaşamaqdır. Bugün inşallah elə xanım Zəhra sallallahu əleyhanın həm məqamından, həm şəhadət və əmsoğlə Əli ibn Əbi Talibə vəsiyyətlərindən danışacaq. Amma sözü danışmazdan öncə, söhbətə keçməzdən öncə, namazdan öncə qeyd etdiyim kimi aramızda mənim atam iştirak edir. Allah bütün dünyasını dəyişənlərə, atalara rəhmət eləsin. Qalanlara şərəfli, dəyərli, bərəkətli ömür nəsib eləsin. Əlbət, atamın yanında mənə cəsarətdir danışmaq. Ona görə ki, mənim ilk ustadım elə atam olub. Yəni, ruhani təhsilimi, Quranı təqribən 91-92-ci illəri idi, 6-7 yaşım var idi, atamdan dərs almışam. Yəni, ilk ustadım həm ata olaraq bu ölümdə yəni, haqqını yəni, bugünə qədər ödəməyə çalışsam da tam ödəməmişəm, istəsəm də ödəyə bilmərəm. Və ikinci tərəfdən ustadım olaraq boynumda haqqı var deyə Əl-Əleyhissalamın bu kəlamını istəyərdim sizlərlə bölüşəm, paylaşam ki, Ağa Əmir-ül-Müminin Əl-Əleyhissalam buyurur ki, Mən arrafəni harfən səyyərəni abda. Hər kəs əgər mənə bir hərf öyrətsə, mən onun qulu olaram. Yəni bu hədisin içərisində, kəlamın içərisində nələr yatır, əgər az-azıq düşünsək, məsələ gün kimi aydındır. Yəni, ilk nəinki hərfi ümumilikdə bugün həyatda formalaşmağında, bu dində əldə etdiyim bütün uğurlarımda Allahıma və başlıca valideynlərimə, xüsusilə də atama mən borcluyam. Və bir daha dönə-dönə onun yanında, yəni əlbət ki, atamdır deyə demirəm, yəni onun danışığını eşidəndə heç mənə qulaq asmağa yer qalmaz. Yəni, daha fəsahətli, daha bəlağətli danışır. Allah qorusun, fəxrim, iftiharımdır ki, Allah lütf eləyib ömrümdə elə bir atanı da mənə nəsib eləyib. Peyğəmbər alıb, Peyğəmbərə sələvat seçirdə.
Bəli, qeyd etdik, bu günlər xanım Zəhra sallallahu əleyhanın qəmli, qüssəli şəhadət günləridir. Əlbət, evlərdə, məscidlərdə günlərdir. Tədbir keçirilir, bizdə də olmuş ikinci tədbirimiz inşallah ayın 29-u da qeyd olunar, məscidimizdə keçirilər. Doğrudan da biz nə qədər istəsək xanım Zəhra sallallahu əleyhanı olduğu kimi vəsf edəyək, tanıyaq. Bizim nə dilimizdə o bəyanında o imkan, nə də şuur düşüncəmizdə o qüdrət yoxdur. Yəni, dil vəsfindən, şuur düşüncəsə dərkindən qüsurludur və acizdir. Qısaca çox sadə bir mühüm xanımın məqamı ilə bağlı bir məsələni vurğulayaq. Bildiyiniz kimi Peyğəmbərimizin hədislərini əlhamdülillah oxuyubsuz, eşidibsiz ki, Ağa Rəsulullah buyurur ki, oğul övladı, üzr istərəm, böyüklərimdən xüsusilə atamın yanında bu mövzuda danışdığım üçün, oğul övladı valideyn üçün Tanrı tərəfindən, Allah tərəfindən nemətdir, amma qız övladısa rəhmətdir. Ayə var, Yovmə lətus əlünnə ənin nəim, yovmə izin ənin nəim. Qiyamət günü Allah verdiyi neymətlərin haqqında soruşacaq, amma rəhmət haqqında soruşmayacaq. Yəni, oğlan övladı Tanrıdan neymətdir, amma qız övladısa rəhmətdir. Allah verdiyi neymət haqqında sorğu sual eləyər, amma rəhmət də bağışlamaq deyil, mərhəmətdir deyə, ondan sorğu sual eləməz. Niyə görə? Məsələn, üç qız övladı olan ata-ana behiştə gedər, behiştə zamındır deyə çox həssas nöqtələrdir. Xülasə bir neçəsinə işarət edəcəm ki, ta deyəcəyim sözə keçəm. Bugün biraz deyilə az danışacağım səhhətimlə bağlı. Bilirəm, səsim bu halda sizi də bəlkə yormuş olar. Çox yormayam deyə xülasə danışacağım. Bu hədisi şərifi yadında saxla. Qız övladı Tanrıdan rəhmət, oğlan övladısa neymətdir. Quran-ı Kərimdə Allah Teala sonuncu Peyğəmbərimizə nə buyurur? وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ya Peyğəmbər, biz səni aləmlərə rəhmət olaraq, aləmlər deyəndə təkcə bu yer planeti nəzərdə tutulmur. Elmə məlumdur, 9 indi artıb 10-11 planet var. Hələ o qədər planetlər, kəhkəşanlar, qalaktikalar var ki, 21-ci əsr kompüter, texnologiya, mobil rabitəsi, əsri dövrü zamanı olmasına rəğmən hələ də kəşf edə bilməyiblər. Hələ də tapa bilməyiblər. Yəni, yalnız əldə edə biləcək vəsaitlər imkanı nəticəsində nə isə mənimsəyib, nə isə əldə edə biliblər. Allah Peyğəmbərə buyurur ki, ya Peyğəmbər, biz səni aləmlərə rəhmət olaraq yolladıq. Bu ayəni də yadında saxla. Xəndək müharibəsin tarixi oxuyanlar, işidənlər xatırlayırsa, Əmr ibn Əbdəvid, lənətullahi əleyh, Yahudi qovmu tərəfindən Ərəb dünyasının ən qəvi cəngavəri, ən güclü pəhləvanı. O müharibədə, o Xəndək ki, Salman Farsinin məsləhəti ilə qazıldı, mühasirə necə oldu, keçdi onları bilirsiniz. İstəyirəm orada mühüm bir Peyğəmbərin bir kəlməsini xatırladam sizlərə. Heç bir kəs cürət tapıb Əmr ibn Əbdəvidlə savaşa çıxmadı. Və Peyğəmbərimiz buyurdu, sabah mən bayrağı elə bir kəsin əlinə verəcəm. O imani kamil, yəni kamil imana sahib olan bir kəs. Yəni həmin gün imanla küfrün savaşıydı, məqlubiyyət. Küfrün iman üzərində qələbəsi anlamını daşıyırdı. Yəni, qeyrəz Əli ibn Əbi Talib
bir nəfər çıxmadı. Yəni Peyğəmbər hələ elan eləməmişdi o kimdir. Amma bir gün öncə qeyd elədi sabahları mən zəfər bayrağını imanı kamilin, kamil insanı kul, bütün insanlar içərisində kamil imanın daşıyıcısı olan insana verəcəm. Bunu da yadında saxla. Digər hədisdə var, evlənmək imanın kamil olması deməkdir. Yəni, evlənməklə iman kamil olar deyə subayın ibadəti ilə evlinin ibadət məsələsi eşidibsən, 2 rəkət evlinin ibadəti, 70 rəkət subayın ibadətinə, namazına bərabər. Bunların hamısının izahı var. Amma istəyirəm bu dediyim sözlərin hamısının sonunda xanım Zəhradan ki söz açmışıq, onun məqam və ismətinə gətirib çıxaram. Bunu da yadında saxla. Yəni, imanı kamilin daşıyıcısı Əli ibn Əbi Talib və evlənməklə iman kamil olur. Bunu da yadında saxla. Eşidibsiz, dilimizin əzbəridir ki, Peyğəmbər buyurur, Əl-cənnətü təhtə əqdami ümmahatikum. Cənnət sizin analarınızın ayağının altındadır. Cənnət ananın ayağı altındadır deyə məşhur kəlamdır. Və bu bir tərəfdən İmam Həsən və İmam Hüseynin haqqında Peyğəmbərimiz nə buyurur? İnnəl Həsənə vəl Hüseynə seyyidi şəbabı əhlil cənnə. İmam Həsənlə İmam Hüseyn behiş cavanlarının ağasıdır. İndi gəlin bu dediklərimizi xülasa şəkildə bir-birinə. Xanım Zəhra səlamullah əleyhə rəhmətdir kimə? Aləmlərə rəhmət olana. Axı Peyğəmbərə buyurur ki, və mə ərsəlnəkə illə rəhmətən lil aləm. Səni aləmlərə rəhmət olaraq yollamışıq. Yəni, qız uşağı rəhmət, oğul uşağı nimətdirsə, yəni Allah xanım Zəhranı aləmlərə rəhmət olaraq yolladığı Peyğəmbərə rəhmət olaraq bəxş etmiş. Bu birinci nəticəmiz. İkinci tərəfdən, iman-ı kamil anlamı danışdıq. Əli iman-ı kamil, iman-ı kamilin, imanının kamilliyi evlənməklə tamamlanmış. Yəni, xanım Zəhra salamullah əleyhə, iman-ı kamil olan insanın imanının kamilliyi demək. Və üçüncü mərhələdə nəticəmiz bu oldu ki, Peyğəmbərimiz ki buyurur, cənnət anaların ayaq altıdır. İmam Həsən və İmam Hüseyn ki, behiş cavanlarının ağasıdır. Yəni, behiş cavanlarının ağasının cənnəti analarının ayağı xanım Zəhranın qədəmləridir deyə. Bu, xanım Zəhra salamullah əleyhanın ismət və məqamının Tanrı və Peyğəmbər tərəfindən açıq-aşkar ümmətə, yaradılışa sübutudur və təsdiqidir. Yəni, indi biz belə bir şəxsiyyəti necə vəsf eləyə bilərik? Özüm özümə deyirəm, aləmlərə rəhmət olana rəhmət, imanı kamil olanın imanının kamilliyi, behiş cavanlarının ağasının cənnəti olan bir xanımı biz durub necə vəsf eləyək? Onun haqqında durub nə danışaq? Doğrudan bəşər əqli aciz və dərkindən də sözün həqiqi mənasında söz gedə bilməz. Mən bir olmuş hadisəni xanım Zəhra salamullah əleyhanın İmam Əli əleyhissalamın haqqında deyəm. Tarixdə yazırlar, xanım Zəhra salamullah əleyha o qədər nəzakətlə davranırdı. Bir neçə şey vəsiyyət eləmişdi Peyğəmbər qızı Zəhraya. Bir vəsiyyəti də bu idi ki, qızım Zəhra, nə bada əmin oğlu Əlidən bir şey istəyəsən, əgər onun olmadığını hiss edib özü alar gətirərsə heç, amma özün israrla, bir işarə ilə bildir onun yoxluğun, amma israrla onu istəməkinə. Allah heç bir kişini, dost, tanış, düşmən
xüsusilə ailə yanında xəcalətli eləməsin. Amin. O şərəf və ləyaqət daşıyıcısı olan ailə başçısı bilir bu söz nə sözdür. Sözün həqiqi mənasında sözün əzəməti, onun böylüyü, o ailə başçılığını, missiyasını tam dürüst yerinə yetirən insanlar onu bilə bilər. Sıradan hər kəs o sözün əzəmətin böylüyünü dərk edə bilməz. Xanım Zəhra sallallahu əleyha yataqdaydı, xəstə idi, naxoş idi öz dilimiz desək. Əmirül müminin Əli ibn Əbi Talib buyurdu ki, əm qızı Zəhracan, könlün nə istəyir? Allah bütün xəstələrimizə şifa versin. Amin. Dərdi bilinən, bilinməyən, xüsusilə o bəzən görürsən, bəlkə sənə də, mənə də adətən zəng vurublar, daha həkim götürmür, qəbul eləmir, vasitədir də həkim. Artıq ata-ana balaların gözü qabağında elə günlərini sayırlar. Çox ağır olar insana həqiqətdə. Çox çətin andı. O xəstələr ki, Allahdan başqa daha ümidləri qalmayıb, Allah bu günün ehtiramına, hörmətinə onlara tezliklə öz qüdrəti ilə şifa versin inşallah. Görərsən, insan naxoş olanda könlündən nələrsə keçər də. Əgər evində xəstən varsa, çalış ona nəzakətlə davran. Qəlbinə toxunacaq nəsə demə. Loğman-ı həkimdən bir gün soruşurlar ki, ta hikmət sahib olub da, həkim olub. Əsl həkim olub. Soruşurlar ki, xəstiyə nə verək? Deyir, hər nə verirsən, ver, amma acı söz vermə. Yəni, onsuz da o yataqdan qalxa bilmir. Su istəyəndə, xörə istəyəndə onu acılama, acı sözlə. Yəni, o acı söz onun Tanrı tərəfindən ölümünün tezləşməsinə və daha da ölümünü Allahdan istəməsinə səbəb olar. Hər nə verirsən, ver, amma acı söz vermə. Yəni, acı dil olma ona qarşı. Əmirül müminin Əli ibn Əbi Talib əleyhissalam çox israr elədi. Dedi, əmi qız Zəhracan, könlündən nə istəyir, deyinə, mən alıb gətirim. Nə istəyirsən, demənə. Xanım demədi. Və Əmirül müminin Əli əleyhissalam israr eləyəndə ki, əmi qız Zəhracan, axı, niyə demirsən? Dedi, atam Rəsulullah mənə vəsiyyət eləyib ki, nə bada əmin oğlu Əlikdən bir şey istəyəsən? Ola bilər sən istəyəsən, amma ala bilməyə, onu hazır eləyə bilməyə, sənin yanında xəcalətli qalar. Xəcalətli qalmasın deyə, qızım Zəhra, sənə vəsiyyətim budur ki, tövsiyəm budur ki, əmin oğlu Əlikdən bir şey istəməyəsən. Mövla Əli buyurdu ki, əm qızı Zəhracan, səni anda verirəm o həqqə ki, o imamlıq haqqına ki, sənin boynundadır. Axı, ümmətin imamıdırsa, həm də Zəhranın imamıdır da. Səni anda verirəm o boynundakı olan imamlıq haqqıma. Nə istəyirsənsə məndən istə. Utana-utana dedi ki, əm oğlu Əlican, mövsümü deyil, bilirəm, vaxtı deyil, amma bir dənə nar olsa, ürəyim, könlüm nar istəyir. Görərsən, adətən naxoş olan, xəstə olan, mövsümü olmayan şeylər istəyər. Yəni, mövsümündə olanları könlü o qədər çəkməz. Mövsümü olmayanlar istəyər. Buyurdəm, oğlu Əlican, əgər bilirəm mövsümü deyil, bir nar tapa bilsin, könlüm nar istəyir. Mövla Əli evdən çıxır, əmsi qızı Zəhraya nar axtara, nar tapa, gəlir bazara, soruşur, deyirlər, ya Əli, narın ki mövsümüdür, qalmayıb. Amma bir neçə gün bundan qaba Şəmun adlı Yahudi idi, tanıyırdılar Mövla Əlini. Şəmun Taifdən, Taif şəhərindən nar gətirmişdi, satdı, qalsa-qalsa, olsa-olsa o Yahudi Şəmunda olar. Mövla Əli
Xanım Zəhra salamullahi əleyhanın isteyini hazretini rəva eləsin deyə gəlir Yahudi Şəmunun qapısına, qapını döyür. Şəmun gələndə Mövla Əmirül Müminin Əli aleyhissalamı görəndə çox təəccüb edirdi. Ya Əli, sən hara, mən Yahudinin qapısı hara, bura gəlməkdə istəyim bəyan edir, buyurur mən. Nar axtarırdım, soruşdum bazarda, dedilər, bir neçə gün bundan öncə sən Taif'dən nar gətirmisən, satmısan, gəldim ki, nar qalıbsa, narın birini mənə satasan, alam. Bunlar qapı yaxınlığında söhbət edir. Şəmun dedi, ya Əli, ya Əmirəl Müminin, narları satmışam, daha nar qalmayıb. Əmirül Müminin əleyhissalam buyurdu, sən bir evə bir bax gələn, bir ev əhlindən, xanımdan soruş, bəlkə nar qalıb. Dedi, ya Əli, ev mənim, gətirən mən, satan mən, deyirəm evimdə narım qalmayıb. Bunların söhbətlərini Şəmunun xanımı eşidirdi. Eşidə biləcək məsafədə. Şəmunu səsləyir, deyir, sənin xəbərin yoxdur. Amma mən səndən xəbərsiz narın birini götürüb gizlətmişəm, saxlamışam. Ondan da məqsədim bu idi ki, onu biraz da baha qiymətə satan gəlir qazanc əldə edəm. Şəmun deyir, mənim xəbərim yox idi deyə. Əmirül Müminin əleyhissalam o bir nara görə 4 dirhəm çıxarır verə. Şəmun deyir ki, ya Əli, bir narın bir qiyməti dirhəm yarım. Yarım dirhəmdir. Sən amma 4 dirhəm verirsən. Burada çünki xanım bunu mənfəət kəsb əldə eləmək üçün saxlamışdı. Yarım dirhəm narın qiyməti olsun sənin, 3 dirhəm yarımsa xanımın. Çünki o qazanc əldə eləmək üçün o narı saxlamışdı. Alır Mövla Əli sevincə narı tapıb, qayda evə əmsi qızı Zəhra salamullah əleyhanın yanına. Tarix yazarlar danışdığım hadisə Əbdülcəlil adlı bir müəllifin Şəxsiyyəti Binəzir Misilsiz Şəxsiyyət əsərində qeyd olunub mənbə olaraq. Gələndə yolda bir inilti səsi eşidir. Əmirül Müminin əleyhissalam eşidir ki, bir o necə zarıyan bir insan olaraq, o xəstəlikdən zarıyar, bir iniltili bir səsi olar. Ayaq saxlayır, görür ki, bir köhnə xarabalıq bir yerdə yolun kənarında bir nəfər gözü kör, nabina ağlayır, kimsəsiz halda, çarəsiz halda, yorğun halda uzanır. Əmirül Müminin əleyhissalam onun başının tozunu, torpağını silərək başını qoyur dizinin üstə, deyir, kimsən, hardan gəlmirsən, hara gedirsən? Deyir, mən mədain əhliyəm. Mədainlən gəlmişəm bura, ağam Əmirül Müminin əleyhissalamı ziyarət edəyəm. Hələ tanımır Mövla Əli özüdür. Mədainlən gəlmişəm, mənim borcum vardı, verə bilməmişəm. Pənah gətirmişəm Əmirül Müminin əleyhissalama, dərdimi deyəm. Əmirül Müminin əleyhissalam hələ buna orada özünü tanıtmazdan öncə dedi, burada sən nə istəyərsən, nə xidmət edin, burada nə qulluğunda. Dedi ki, bilmirəm kimsən, eləyə bilərsən yoxsa yox, amma könlümlə nar keçir, nar istəyirəm. Allahın bir imtihanıdır, Allah bəzən insanı sınağa çəkər, imtihana çəkər. Mövla Əli əleyhissalam sevə-sevə narı bölür, dənəliyir, öz əli ilə yarısını verir. Bu yeyib qurtardıqdan sonra buyurur ki, kaş onun qalan hissəsini də mənə verəsən. Mövla Əli bir anlıq dayanır ki, Allah, xanım Zəhra salamullah əleyhəyada vəd verib. Ömründə birinci kərədir məndən bir istək istəyib. Mən Yahudinin qapısını yiyəcəm, bunları əldə eləmək üçün getmişəm.
Ama o nabina biçarını da burada bu xarabalıqda, bir yolun kənarında koyup ki, bir kalır tereddüt buna vere ya apara. Buyurur ki, mən əmin kızı Zəhraya desəm, məndən inciməz, halı başa düşer. Ama buna verməsəm, Allah yanında müqəssir olaram. Uqnarın qalanını da buna verir ve oradan kənarlaşır. Ama eve yakınlaşanda indi həya eləyir. Allah heç kimin şərindən xəcalət eləməsin. Deyir, kapıya yakınlaşanda, kapını döyəndə fizə gəlir. Kapını açanda, kapı açılanda görür, xanım rəxti qabında öz yatağındadır. Qabağında da bir təbəq nar var. Bu danışdığım hadisənin də adı hekayə ilə yek təbəq ənar, bir tabaq nar var. Mövla Əli sevinir. Fizdə buyurur ki, ya əmirəl müminin, ya seyyidi, ya mullay, ay mənim ağam, ey müminlərin əmiri. Sən biraz gedəndən sonra bir nəfər gəldi, qapını döydü. Bizə nar gətirdi. Dedi, bunu Əli ibn Əbi Talib xanım Zəhraya yollayıb. Həzrət bildi ki, bu o gözü nabinada yolda nar Əlinin imtihanıymış. Olur ki, həqiqətdə Mövla Əli ilə xanım Zəhra salamullahi aleyhə bir-birinə çox yaxın olublar və bir neçə son vəsiyyətlərinə işarət edim, daha sözümü bitirim. Mövla Əliyə çox çətin idi xanım Zəhradan ayrılmaq. Tarixdə yazırlar, o anlarıydı ki, daha xanım özü o tərəfə, bu tərəfə yatağında çönə bilmirdi. Çönmək istəyəndə Fizzə, Əsma bintu Ümeysi çağırar, xanımlar ona kömək eləyərdi. Hətta nəql olunur, Fizzə deyir, xanım yatağda yatırdı. Amma elə ki, qapı döyülürdü, istəyirdim gedəm qapını açam, deyərdi Fizzə, qədəm saxla, dayan. Deyərdim, xanım, axı sən naxoşsan, xəstəsən, yataqdasan, deyir, qalxardı, deyərdi köməklə mənə, qalxardı ayağa, bir əli sinəsində, bilirsiniz niyə sinəsində, bir əli sinəsində, bir əli də divardan tuta-tuta gedərdi, Əmirül Müminin Əli əleyhissalama qapını özü açardı. Deyir, mən soruşardım ki, xanım, axı niyə belə eləyirsən? Deyərdi ki, mən əmim oğlu Əliyə layiqınca, doyunca xidmət eləməmişəm. Mən atam Rəsulullahdan eşitmişəm. Ən tez atama qovuşam mən olacam. İstəyirəm dünyada olduğum halda əmim oğlu Əliyinin qulluğunda əmim oğlu Əliyə özüm xidmət edəyəm. Elə ki, o anlar idi. Mövla Əli gəlib Fizdə deyir ki, xanım mənə dedi ki, istəyirəm əmim oğlu Əli ilə tək danışam, söhbət eləyəm. Mövla Əli gəlir, xanımı o halsız halda görəndə, o çarəsiz halda görəndə buyurur ki, əm qızı Zəhracan, mən bu yaşıma qədər bu döyüşlərdə, savaşlarda, meydanlarda ki olmuşam, bugünə qədər mən kiməsə yalvarmamışam, amma sənə yalvarıram məni tək qoyma ki, məni tək qoyub getmə ki, Mövla Əli ağlayanda xanım Zəhra səlamullah əleyhə o gözündən axan yaş damlalarını, damcılarını silir, qabırğasına basır, buyurur, əm qız Zəhracan, niyə belə eləyirsən? Buyurur, mən atam Rəsulullahdan eşitmişəm, məzlumun gözyaşı bütün dərdlərin dərmanıdır. Əm oğlu Əlican, sən də dövrün zamanı məzlumusan, sənin həqqü qəsb eləyiblər, imamətü qəsb eləyiblər. Buyur, əm oğlu Əlican, sənə bir neçə vəsiyyətim var, o məşhur vəsiyyətdir bilirsən, vəsiyyət eləmişdi, qəssilni billeyl və kəffini billeyl və dəffini billeyl. Məni gecə ilə qüsr eləyəsən, gecə ilə hənud kəfən eləyib, gecə ilə dəfn eləyəsən, tarix yazarlar yazıb, gecənin bir yarısı idi,
Əmirül Möminin Əli əleyhissalam İmam Həsənlə İmam Hüseyni yolluyur Səlmanın evinə. Bir hədisdə Əbu Zərin evinə. Çünki dəfində iştirak edən Səlman, Əbu Zər, Məqdar, Əmma ta bir neçə nəfər ki iştirak edib Zübeyr daxil olmaqla Səlman deyir, mən dedim Allah, görən gecənin bu vaxtında Əli, Əmirül Möminin Əli məni niyə səsləyir, niyə çağırır? Deyir, mən hazırlaşıb gələndə o səhnənin şahidi oldum. Gördüm, İmam Həsənlə İmam Hüseyin su aparır. Mövla Əli də hazırlaşır Zəhraya qüsül verir. Mən sizdən soruşuram, ay Əlinin qeyrətli şiələri. Harda gördüm, 18 yaşında bir cavan gəlin ana dünyasını deyişə, 6 yaşında, 7 yaşında balalar ananın yuvatxanasında onun qüsül verməsində iştirak eləyə. Bu rəsmidir. Biz bu cür görmüşük. Əgər dünyasını dəyişən evdə balaca uşaq olanda onu kənarlaşdırırlar ki, qapıdan çıxanda görməsinlər. Amma İmam Həsən və İmam Hüseyin öz anaları şəhidi Siddiqi Kübra Məzlumə xanım Zəhranın qüsnündə iştirak edir. Fizzə deyir, Əmirül Möminin Əli əleyhissalam bizə deyərdi ki, ucadan ağlamayın, ağlamayın, bərk ağlamayın, səbirli olun. Və vəsiyyətlərindən biri bu idi ki, əmoğlu Əlican, məni paltarımla qüsl eləyəsən, qüsl eləyəndə paltarımı əynimdən çıxarmayasan. Çünki sinəsindəki yarasın həya edirdi əmsoğlu Əli görə. Fizdən əqlilədi, Fizdədən də hədis deyir ki, o an idi ki, gördüm Mövla Əli qüsl verəndə Zəhraya əlini saxladı, arxa-arxıya gedib divara sökənərək başladı ağlamağa. Dedim, ya Seyyidi, ya Mövla, ya Əmirəl Möminin, ey Möminlərin əmiri, ya Əli, bizə deyirsən ağlama, bəs sözün niyə ağlayırsan? Buyurur Fizzə, mən indi bildim əmim qızı Zəhra niyə mənə vəsiyyət edib, məni paltarla qüsl elədi. Nəvayi nayidən qan gəlir, o mismarın yerində Fizzə hələ də qan gəlir. Mövla Əliyə çox çətin oldu, çox çətin idi həqiqətdə. Vəsiyyətləri eləyəndə bir vəsiyyəti də bu oldu ki, əmoğlu Əlican, sənə vəsiyyətim budur, elə ki, məni dəfn elədin, dəfn eləyəndən sonra qəbrimin üstə çox yubanma ginə, çox qalma ginə. Çünki mən dünyamı dəyişmişəm, mən evdə yox, sən də evdə olmasın, Həsənim, Hüseynim, Zeynəbim, Gülsümüm nə halə qalar? Elə ki, məni dəfn elədin, çox yubanma ginə, evə tez qaydasan. Mövla Əli tarixdə yazırlar, Rovzatül Vaizin kitabında qeyd olunur. Gecə ilə Zəhranı dəfn eləyəndə Həsən, Hüseyn, Əmmar, Miqdad, Əqil, Zübeyr, Əbu Zər, Səlman və bir də Bureydə iştirak edib. Və qəbri gizlin qalsın deyə xanım Zəhranı dəfn elədiyi yerdə Mövla Əli 7 qəbir qazıb tarixdə var. 7 qəbir qazıb ki, təzə qəbir kimi bilib xanımın qəbrini aşkarlamasınlar, bilməsinlər deyə. 7 qəbir qazıb ki, o gizlinlik, məxfilik qalsın və xanımın vəsiyyətinə də əməl olunsun. Allahdan diləyək, Allah axan göz yaşlarımızı bizdən riyasız ixlasla qəbul eləsin inşallah. Allahdan diləyək, Allah bu məhəbbəti, əhl-i beyti, xanım Zəhranın bu sevgi məhəbbətini ölərki günədək əlimizdən, qəlbimizdən almasın inşallah. Allahdan diləyək, günahlarımızı bağışlamamış, xəta nöqsanlarımızı əff eləməmiş, bizi dünyadan aparmasın. Allahdan diləyək, Allah bizi ağ valideynlərdən qərar verməsin. Zəmana imamının zuhurunda təcil eləsin. Qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Zəmana imami ağamız imami zamanın zuhurunda təcil eləsin. Muhammed o Ali Muhammed'e üç ucalı Muhammedi sələvası kirlər.